Rahat olar da. ABŞ Konstitusiyası neçənci ildə qəbul edilib? 87-ci ildə. ABŞ Konstitusiyası. Yine qulaq asın. Konstitusiyaya əsasən, bu konstitusiyaya əsasən hökumət, ABŞ-da hökumət iki qola bölünür. Hansı hökumət formaları meydana gəlir? Mərkəzi hökumət, bir də əyalət hökuməti. Mərkəzi hökuməti həm də biz başqa adından deyirik? Federal hökumət. Mərkəzi hökumətin vəzifələri nələr idi? Onlar ne görmələr? Vergi toplamaq, ordu toplamaq, burada bir daha fikir yadda saxladaq. Xarici ticarəti tənzimləmək, bir də milli valyuta yaratmaq. Əyalət hökumətləri də ki, əyalət hökuməti haqqında da bir dənə mühüm məsələ budur ki, ABŞ Konstitusiyasına əsasən, hətta biz keçmişdik, Konstitusiyanın mənfi cəhətləri, məhdud cəhətlərindən biri bu idi ki, Konstitusiyada seçki hüququndan danışılmırdı. Bu seçki hüququ əyalət hökumətləri, ştatların əyalət hökumətlərinin özünün nəzarətində və özünün verdiyi qərarlarına həyata keçirilən seçki idi. Və Konstitusiyanın bir dənə məhdud cəhətlərindən biri var idi ki, Konstitusiyada qadınların, kölələrin, hinduların və ağdərilərin aşağı təbəqəsinin seçki hüququ yox idi. Bu məhdud cəhətləri mən demişdim sizə. Bu, ABŞ Konstitusiyasının hökumətin iki dənə bölündüyü hökumət və hökumət formalarının fəaliyyətləri